Biden Qarabağ ermənilərinə pul ayırmaqdan imtina edir. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. 2022-ci ildə humanitar layihələrə dəstək adı ilə Qarabağa 2 milyon pul ayıran ABŞ 2023-cü ildə bundan imtina etmək niyyətindədir. Biden administrasiyası növbəti il üçün Konqresə təklif etdiyi büdcə layihəsinə Qarabağın adını daxil etməyib. Axaraz xəbər verir ki, bu barədə siyasi şərhçi Asif Nərimanlı qeyd edib. Nəticə erməni diaspora lobbisinin Konqresə nə qədər təsir edə biləcəyindən də asılı olacaq. Lakin Ağ Evin bu addımı okeanın o tayında da reallığın tədricən qəbul edilməsinin başlanğıcı hesab edilə bilər deyə o bildirib, Türkiyə və Özbəkistan arasında hərbi saziş imzalandı. Türkiyə və Özbəkistan arasında genişləndirilmiş hərbi çərçivə sazişi imzalanıb. Axaraz xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Sənədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar və onun Özbəkistanlı həmkarı Bahadır Qurbanov imzalayıb.